Əziz dostlar, sizinlə bir şey paylaşım. Deməli, mən bir dəfə də bu Rusiya istehsalı olan yoğurtun o kəskin qoxu ilə bağlı paylaşım eləmişdim. İndi də deməli bu uşaqlar üçündür. Burada yenə bitmə vaxtına hələ var. Ayın 29-u, 11-ci aya qədər vaxt var. Bu gün hələ ayın 12-sidir. Deməli, bu yoğurdun içində tabletka dərmanlar kimi belə yumuru-yumuru xırda-xırda dənəciklər çıxır. Bu Rusiya istehsalı olan yoğurtları almağı məsləhət bilmirəm. Deməli, mən neçə dəfə almışam bunları, bunların hamısında problem var. Yəni, ona görə də özümə borc bildim bunu paylaşmağı ki, çalışıb bu Rusiya istehsalı olan yoğurtlardan və digər malları almaq lazım deyil. Mən əsasən bu Rusiya istehsalı olan mallara üstünlük vermişəm. Yəni Azərbaycana idxal olunan Rusiya malların hamısında əksəriyyətində problem görmüşəm. Ona görə də mən belə başa düşürəm ki, bunlar bu malları bizə keyfiyyətsiz göndərirlər. Ona görə də Rusiya istehsalı olan malları bizim ölkədə almağı məsləhət görmürəm. Yəni yenə də özü alan özü bilir.